Paşinyanın istifasını tələb eləyən etirazçılar yolları bağladı. Avtobus insanları əzdi. Videoya keçmədən əvvəl kanalımıza abunə olun və fikirlərinizi rəy bölməsində yazın. Ermənistanın paytaxtı İravanda baş naziri Nikol Paşinyanın istifası tələbi ilə etiraz aksiyası keçirilib. Sputnik Ermənistan xəbər verir ki, polis avtomobil yolunu etirazçılardan təmizləmək məqsədi ilə mitingə sərt şəkildə müdaxilə edib. Qeyd olunur ki, aksiyanın əsas təşkilatçısı Daşnak Sütyun Partiyasının Gənclər Qanadının üzvləri olub.